Xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə Saray qəsəbəsində 3 nömrəli məktəbdən 100 metr məsafədə paket kupçalı ipoteka yararlı mərtəbə arası beton monolit. Aşağısı qaraj, yuxarısında geniş, baxın, geniş 3 otaqdan söhbət gedir. Əla təmirli həyət evi çəkib təqdim edirəm. Evimizin 2 maşınlıq həyəti var. 2 maşınlıq qarajı var. Digər tərəflərdə otaqların aşağısında boş istifadə edə biləcəyiniz otaqlar var. Deməli, vaxt qısa olduğu üçün mən sizə evin yuxarısını çəkeyim. Yuxarıdan necə görürsünüz, o boş formada, padmayak formada, aşağıda hazır. Yer əla bir yerdir. Saray qəsəbəsi 3 nömrəli məktəbə çox yaxın bir məsafədir. Buradan Bakı-Sumqayıt yoluna da yaxındır. Deməli, daxil oluruq. Sağ tərəfdə iri bir qonaq otağı. Gəl. Qonaq otağını qəşəng səliqəli tək göstər. Otaqların genişliyi superdir. Bir dənə mətbəxin genişliyinə bax. Super. Tam paket kupça ipotekaya yararlı. Satış qiyməti nədir? 95 min manat. Bir yataq otağı, ikinci yataq otağı və sanuzel, dörd bir tərəf qoşadaş, yuxarısının çardağına qədər hazır formada işlənilib. 95 min manat. Günün istənilən saatı gəlib baxa bilərsiniz. Yer əla bir yerdir. Və qeyd edim ki, bizdə sarayda bundan başqa da evlər var. Zəng edib əlaqə saxlaya bilərsiniz.